Sabahınız xeyir, hörmətli tamaşaçılar. May ayının 4-üdür, həftənin 6-cı, yəni şənbə günüdür. Artıq bugün işləyənlər bir tərəfə, yəni işləməyənlər varsa bugündən istirahətləri başlayır. Amma şənbə günü çalışanlar bizim kimi tövfiqli. Bazar günü artıq bax, istirahət günümüz olacaq. Rahat, relaks ola biləcəyik, sevdiyimiz filmləri izləyə bilərik, gəzintiyə çıxa bilərik və s. və s. və s. Günümüz uğurlu olsun. Şənbə bazarımız gözəl, huzurlu və səmərəli keçsin. Təbii ki, bunu hər birimizə, bizə də elə sizə də arzu edirəm. Biz isə verilişimiz əsnasında sizə maraqlı materialları təqdim edəcəyik. Arşın Malalan filmi ilə bağlı çox maraqlı fotolar üzə çıxıb. Tur paketlər bahalaşıb. Artıq baxın, biz sezona, mövsümə yaxınlaşırıq. Hələ bron etməmişsinizsə, indidən heç olmasa dedin ki, bir qədər irəli düşə bilərsiniz. Velosiped sürənlərin sayı artıb. Artıq insanlar, baxın, bu iki təkərli nəqliyyatdan daha çox zövq alırlar. Həm sağlamlıq, həm tıxaclardan qaça bilirlər. Dron hazırlayan gəncimiz var. Bizim hər bir gəncimiz bizim belə deyək də qürur yerimizdə. Əlaxsus da ki, bax, bu texnologiya sahəsində irəli gedən gənclərimiz var ki, onların misal üçün hazırladığı dronlar bugün bir çox digər, misal üçün elə götürək, formulanın avtomobillərin sürətindən qat-qat sürətlidir. Həftə ərzində biz əslində bu haqda danışmışdıq. Elə aktual, maraqlı, diqqəti cəlb edən sujetləri yenidən həftə sonu buraxılışımızda sizə təqdim edir. Milli Xalça Festivalından danışacaq. Mövsümü olmayan meyvə, qarpız, yemişdir və bunlar orqanizmə nə dərəcədə təsir göstərə bilər. Ürəyimiz indi istəyir, hələ mövsümü deyil, amma bəzi subtropik meyvələr var ki, elə indidən istəyirik yiyə və yaxud gilə meyvələr var ki. Bunlar əlavə, qızıl fondumuzda çox gözəl bir mahnı var Elmirə Rəhimovanın ifasında. Yenə sənsiz bu axşam intizar mı anızı? Çox gözəl mahnı. Bir neçə adı var o mahnının. Haradasan sevgilim gəl də deyirlər, intizar da yenə sənsiz bu axşam. YouTube-da alan bilmir nə cür axtarışa versin, hansı yolla. Bundan əlavə, Teleradio Akademiyamızın yekun nəticəsi, mövsümün bitirməsi, bizim gənclərimizin istedadı qabiliyyəti haqqında danışacaq və buradakı iki dənə də bilet. Bu bilet də ki, Azərbaycan Akademik demək, Musiqili Teatrına iki nəfərlik bilet olacaq. Hansı tamaşaya? Sehirli nəğmə. Maraqlı, ki, yox, özü dörddür. Sehirli xalat demək istəyirdim, amma sehirli nəğmə. İndi isə keçid alaq 4 may tarixi. Görək təqvimdə nələrlə yadda qalıb. Bu 1994-cü ilin 4 mayında Ulu Öndər Heydər Əliyev NATO-nun mənzil qərargahında sülh naminə tərəfdaşlıq çərçivə sənədini imzalayıb. Həmin vaxtdan etibarən Azərbaycan alyansla möhkəm və qarşılıqlı faydalı tərəfdaşlıq qurub. Aşıq və şair Molla Cümənin həyatı haqqında ən səhih mənbə onun şeir və dastanlarıdır. Ədəbi irsində həcvlər mühüm yer tutur. Cümənin əsərləri həm şifahi, həm də əlyazma şəklində yayılıb. Ənənəvi olaraq bütün şeirlərini tək bəndlərlə yazıb. Molla Cümənin Şəkidən tapılan əlyazmasında aşığın qoşduğu şeir şəkillərinin adları sadalanır. Siyasi xadim, diplomat və hüquqşünas Əlimərdan bəy Topçubaşov 1864-cü ilin bugünü anadan olub. 10 ildən çox Kaspi qəzetinin redaktoru olub. Birinci Dövlət Dumasının deputatı seçilib. Orada müsəlman qrupunun başçısı kimi Azərbaycanı təmsil edib. 1918-1920-ci illərdə Bakı Müsəlman Şurası Müvəqqəti İcraiyyə Komitəsinin Azərbaycan parlamentinin sədri olub. Versal sülh konfransında Azərbaycan nümayəndə heyətinə başçılıq edib. Ölümünə dək mühacir həyatı yaşayan Azərbaycanın azadlığı və Qafqaz Respublikalarının birliyi üçün çalışan Əlimərdan bəy səfalət içində yaşayıb. 1934-cü ildə Parisdə vəfat edib. Xalq şairi, nasir, publisist Söhrab Tahirin xatirə günüdür. O, 1926-cı il mayın 27-sində sənətkar ailəsində doğulub. Bakı tibb məktəbində stomatolog və feldşerlik ixtisası üzrə təhsil alıb. Müxtəlif illərdə Azərbaycan qəzeti və jurnalı redaksiyalarında bədii şöbələrdə müdir, Səhər Ədəbi Tarixi jurnalında baş redaktor müavini, Azərbaycan jurnalında redaktor kimi çalışıb. Söhrab Tahir 19 roman, 50-dən artıq poema, yüzlərlə şeirin, o cümlədən 70 min misradan ibarət olan Monumental Ata poemasının müəllifidir. Görkəmli teatr və kino aktyoru, lirik-psixoloji üslublu aktyorluq məktəbinin qabaqcıl sənətkarlarından biri xalq artisti Fuad Poladovun xatirə günüdür. O, 1948-ci il mayın 24-də Bakıda doğulub. Azərbaycan Dövlət İncəsənət İnstitutunun dram və kino aktyorluğu fakültəsini bitirib. Sənətə 1966-cı ildə İstintaq davam edir filmində çəkildiyi Səlim rolu ilə gəlib. Akademik Milli Dram Teatrın Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrının aktyoru olub.
Məşhur Amerika aktrisası Audrey Hepburn 20-ci əsrdə dünyanın 10 ən gözəl aktrisası sırasında yer alıb. O, 1929-cu il mayın 4-də Brüsseldə doğulub. Sonra valideynləri ilə birlikdə Londona köçüb. Özünü teatra həsr etmək arzusu ilə yaşayan gənc Audrey balet məktəbində təhsil alıb. Kino kariyerasına 1948-ci ildə başlayıb. Roma tətilləri, Tiffany-də səhər yeməyi, milyonu necə oğurlamalı filmlərindəki rolları daha məşhurdur. Aktrisa Tatiana Samoylova 1934-cü il mayın 4-də dünyaya gəlib. İlk dəfə 1955-ci ildə Meksikalı filmində rol alıb. Bir il sonra çəkildiyi Durnalar Uçur filmi Cannes Kino Festivalının baş mükafatına, Qızıl Palma budağına, Tatiana isə ən təvazökar və cazibədar aktrisa adına layiq görülüb. Onlar şərqə gedirdilər, Anna Karenina və digər ekran əsərlərində yadda qalan obrazlar yaradıb. 4 may 2014-cü ildə 80 illik yubileyi günündə vəfat edib. Şənbə bazar, indi biz öz istirahətimizdə olacağıq, amma ulduzlar yox, aram-aram bax öz fəaliyyətindədirlər, istirahət, zaten belə gündəlikdə də istirahət eləyilə, bütün bizim o bürclərlə bağlı öz fallarını, öz proqnozlarını daha doğrusu formalaşdırırlar. Baxaq görə bu şənbə günü üçün ulduzlar nələri vəd edir, hansı bürclər, hansı çətinliklərdən keçəcəklər və ya hansı yeniliklər onları gözləyir və ya hansı bürclər nədən qaçmalıdırlar və ya nəyə doğru getməlidirlər və s. və s. Bunu əlbəttə ki, bizim astroloqlarımız yazır, hər həftə, hər gün üçün müəyyən proqnozlarını verirlər və həftə sonunu necə keçirmək arzusunda olan tamaşaçılar, bugün büclər sizə nələr vəd edir, izləyək. Qoç, qoçlar üçün gün maliyyə sayəsində maraqlı perspektivlərlə açılacaq. Ulduzlar sağlamlıqla bağlı hər şeyin yaxşı olacağını vəd edir, lakin ehtiyatlı olmaqda fayda var. Buğa, bu bürcün nümayəndələri yaxşı dostların köməyi ilə həftənin sonuna qədər yığılmış bütün problemləri həll edə biləcəklər. Mümkün anlaşılmazlıqlar zamanı tələsik qərar verməyin. Əkizlər, darıxdırıcı gün olmayacaq. Ulduzlar neqativ emosiyaları nəzərdə saxlamağı məsləhət görür. Əks halda həyatınızda ciddi mübahisə baş tutacaq. Xərçəng, günün əvvəli sizin üçün çox məhsullar olacaq. Peşkar sayədə yeni tərəfdaşlar tapa, faydalı əlaqələr əldə edə və maraqlı layihədə iştirak edə bilərsiniz. Şir, səyahət və ya işgüzar səfərlər gözlənilir. Lakin yolda olarkən diqqətli olun. Tənhalığa son qoyma vaxtıdır. Hərəkətə keçin. Qız, ulduzlar sizi sağlamlığınıza daha çox vaxt ayırmağa çağırır. İdman zalına yazın və pəhrizə başlayın. Uzun səfərlərdən çəkinməyə çalışın. Tərəzi, öz ehtiyaclarınızı digərlərinin ehtiyaclarından daha vacib hesab etməyin. Lazımsız xərclərdən çəkinin. Mənasız alış-veriş itkilərə səbəb ola bilər. Əqrəb, ulduzlar sizə borc götürməyi, kredit almağı məsləhət görmür. Müqavilələr imzalayarkən məlumatı diqqətlə yoxlayın, aldana bilərsiniz. Oxatan, günün əvvəli sevincli xatirələrlə zəngin olacaq. Doğma yerlərə qayıdacaqsınız və sizi sevən, həmişə gözləyən insanlarla görüşəcəksiniz. Oğlan, yaradıcılıq qabiliyyətiniz üzə çıxacaq. Üstəlik bu fəaliyyətin əhatə dairəsi elə olacaq ki, hətta maliyyə vəziyyətinizi necə yaxşılaşdıracağınıza dair plan da hazırlayacaqsınız. Dolça, gün kifayət qədər rahat keçəcək. Planlarınız uğurla gerçəkləşəcək. İşdə həvəs və peşkarlıq nümayiş etdirin. Rəhbərlik təşəbbüsünüzü görüb karyera yüksəlişində sizə kömək edə bilər. Balıqlar, bir məsələdə seçim qarşısında qalacaqsınız. Düzgün seçimdən gələcəyiniz asılıdır. Çünki bəzi insanların əsl üzünü görəcəksiniz. Artıq may ayıdır. Baxın, may ayının 4-ü. İrəlidə hələ iyun, iyul, avqust ayları var, yəni yay mövsümü gəlir. İnsanlarımız təbii ki, müxtəlif bu aylarda məzuniyyətə çıxanlarımız olacaq, istirahətə yolanlar olacaq və istirahətə təkcə Azərbaycanlı regionlarına deyil, Azərbaycandan kənara da, yəni hüdudlarını da aşıb gedənlər olacaq və təbii ki, söhbət
necə istirahat və harada istirahat etməyinizdən gedir. Tur paketlər. Artıq bəzi insanlar var ki, qışdan yay ayı üçün tur paketləri bron ediblər, rezerv ediblər və bir qədər onlar bir xeyli pulda və belə deyək də məbləğində udmuş olublar. Amma indi kimsə çatmayıbsa, xəbərdarlıq edək ki, artıq mövsümə yaxın qiymətlərdə təbii ki, siz məsələn, deyim, indidən bağlaşıb. İndi artıq mövsümə yaxındır da, yəni belə hesab edə bilərik, may ayıdır. Ayın sonundan gələn aydan artıq müəyyən ölkələrə harasa getmək olacaq. Yəni, istə ölkələr, ta ki, Türkiyə olsun, lab, iyundan havalar orada tam istidir, dəniz mövsümü. O ki, qaldı bunların bağlaşmasına, bəli, biraz qiymətli artım var. Nə ilə bağlıdır, bunu indi əməkdaşımız araşdırıb, amma yenə də əvvəlcədən tədbirli olsaq, əvvəlcədən alsaq, müəyyən mənada ucuz başa gələ bilir. Amma bu da həmişə özünü doğrultmur. Bəzən qaynar turlar deyilən belə bir turlar var. Bir də görürsən ki, elə bəzən boşluqlar, tur şirkətlər görürlər ki, alınmayıb, həmin o biletlər alınmayıb və öz üstlərində qalmasın deyənə onu belə qaynar paket tur formasında satırlar ki, o da ucuz başa gələ bilir. Həm təyyarədə bilet yaranır, həm belə oteldə və s. Odur ki, bax elə tur paketlər barəsində düşünürsünüzsə, qiymətləri barəsində in. Tur paketlərin qiymətləri bağlaşıb. Ən çox tələbat hər il olduğu kimi yenə də Türkiyəyədir. Bu il bu istiqamət üzrə qiymətlər vaxtından əvvəl və hər zamankindən çox artır. Səbəb Rusiya-Ukrayna müharibəsi fonunda rusların Türkiyəyə daha çox maraq göstərməsidir. Hansı ölkəyə? Türkiyə. Bəs tur paketlərin qiymətləri sizi qane edib yoxsa yox? Birə yüksəkdir, amma ki, yəni, dəyər. Bu son dövrlərdə demək olar ki, bir balaca bu turlara dırnaqarası baxırım. Çünki qiymətlər o qədər yüksək səviyyədə olur ki, baxanda ürək ağrısından başqa heç bir şey görmürsən. Fikrim var inşallah olmağa. Sadəcə gedib maraqlanmışam, qiymətlər bahadır. Tur paketlər əslində biraz bahadır. Ən azından alırsa bir 3-4 ay əvvəldən qabaq almalısınız ki, ucuz başa gəlsin. Bunun üçün xeyli vaxt ayırmalısınız. Məncə ən azından tələbələrə indirim olsa daha yaxşı olar. Hal-hazırda bu Dubaydır, bahadır. Yəni, maraqlanmışam. 6 gün, 7 gecə var, $500 belə sərf eləmir. Erkən rezervasiya zamanı kimlər tur paketi alıbsa, büdcəsinə xeyli qənaət etmiş olub. Çünki həmin tur paketi indi almaq təxminən $300-400 itirmək deməkdir. Növbəti aylarda fərqin daha çox olacağı proqnozlaşdırılır. Növbəti aylarda isə Türkiyə istiqamətinə, yəni kurort zonalarına, Kuşadasıdır, Marmarisdir, Antalyadır, Bodrumdur, bu kimi istiqamətlərə qiymət artımı qaçılmazdır. Təbii ki, yəni bu olacaq. Məsləhət görərdik ki, yəni daha öncədən rezervasiya etsinlər turistlərimiz. Yəni növbəti aylarda qiymətlər 25-30% daha artım olacaq. Bu da o deməkdir ki, nəticədə yəni may ayında, iyun ayında orta hesabla, yəni mart ayıyla iyun ayının müqayisə etsək 40-50% artıma gətirib çıxaracaq. Ekspertlər deyir ki, aviabiletlərin bağlaşması xaricə səfər edənlərin sayına təsir etməyib. Hazırda qiymət artımı təxminən 25-30%-dir. Növbəti aydan etibarən isə faizlər artada bilər. Məsələn, Türkiyəyə biz bir nəfərə indi dəqiq demək olmur, çünki biz adam sayının və gün sayının üzərindən hesablanır qiymətlər. Dəqiq qiymət demək olmur, amma variasiya demək olar ki, məsələn, 1000 manat üzərindən, məsələn, 3 gecə, 4 gündən 1000 manat üzərindən bir nəfərli qiymətdən gedir söhbət və daha yüksək qiymətlərə qalxa bilər, yəni 1000 manat plus. Belə deyə bilərik. Asiyada həmçinin siz $1000-la, $800-900-la bir nəfərlik qiymətdə siz Asiyaya 7-8 günlük gedib, yenə də qeyd eləmək istəyirəm, bir nəfərlik qiymətdir, gedib istirahat eləyə bilərsiniz. Hər hansı tur paketi sifariş etdikdə, ödəniş müqabilində turizm şirkəti ilə müqavilə bağlamalısınız. Həmin müqavilədə transfer haqqında məlumatlar, otel rezervasiyası, aviabilet, səfər sığortası və digər bu kimi informasiyalar qeyd olunmalıdır. Səbu Sadiq, Nilüfər Səlim, Teleseyər.
Böyük qayıdış çərçivəsində həyata keçirilən tədbirlər öz sürəti ilə davam edir və bax bu layihə çərçivəsində biz Laçının Sus kəndinə bu yaxınlarda artıq belə deyək ki, köçün başlanacağını xəbər vermişdik. Görəsən orada hansı evlərə köçürüləcək Susun sakinləri, işlə necə təmin olunacaq, ümumiyyətlə quruculuq işləri necə gedir? Təbii ki, bütün bunları Azərbaycan televiziyasından belə deyək çəkiliş komandası araşdırıb. Maraqlı bir məqama toxunuruq çünki tez-tez yenidən qruba bərpa işləri, böyük köç proqramı bizim Qarabağ əhlinin sakinlərinin öz doğma yurd yuvalarını qayıtmaqdan biz hər dəfə danışırıq. Və Sus kəndi növbəti köçlərdən biridir və adı da çox maraqlı Sus. Görəsən, bu susmaqla bağlıdır. Çox güman ki, yox. Nə vaxtsa kimsə kiməsə deyib, sus orada ilə bir kəndin adı sularaq aldı. Ya nədir? Bunu dəqiq bilmək, gələk bunun etimoloji tarixinə də bir nəzər yetirək. O ki, qaldı, susa köç var, bu dəqiqdir. Gəlin, baxaq. Cəmi 4 gün əvvəl bu ərazilər, 5 gün əvvəl bu ərazilər tərk edilib, Azərbaycan ordusunun nəzarətinə keçib. Ümumiyyətlə, Sus kəndi tam bir xarabalığa çevrilib. Yəni, ermənilər burada yaşadıqları dövrdə görünürdü ki, aydın şəkildə əmin idilər, bilirdilər ki, Azərbaycanlılar bu torpaqlara qayıdacaq. Əlbəttə bilirdilər, yoxsa 30 ildə daş üstə daş qoymamaq, qurub yaratmamaq nə deməkdir? Bugünün gələcəyini, insanların yenidən torpaqlarına qayıdacaqlarını yaxşı dərk edirdilər. Torpağın həqiqi sahibləri, yəni biz gəldik və tikib yaratmaq üçün qolları çırmaladıq. Vaxt vədə yetişdi, artıq Sus böyük qayıdışa hazırdır. Bu iri texnikalar inkişafdan xəbər verir. Sus kəndinə böyük qayıdış üçün son tamamlama işləri aparılır ki, onlardan biri də asfalt örtüyünün çəkilməsidir. 25 hektar ərazini əhatə edən Sus kəndində hər bir evin 12 sot həyətyanı sahəsi var. Burada ümumilikdə 59 ev tikilib. 13-ü 2 otaqlı, 28-i 3 otaqlı, 14-ü 4 otaqlı. 4-ü 5 otaqlı fərdi yaşayış evlərindən ibarətdir və həmsinin 300 kvadrat metrdən ibarət ticarət mərkəzi və həmsinin 300 kvadrat metrdən ibarət market inşa olunmuşdur. Və kəndin həşəri sayının sel daşqınlarından mühafizəsi üçün 1100 metr uzunluqda istinad divarı inşa olunmuşdur. Hər təxminən bir 50-100 metrdən bir biz belə yandırılmış meşəli ərazilərinin ətraf ərazilərə rast gəlirik. Eyni zamanda baxın, Sus kəndi demək olar ki, tamamilə dağıdılıb, xaraba viran qoyulub və buradakı ağaclar da tamamilə kəsilərək məhv edilib. Cəmi 2 il keçib, indi hər addımdan bir yaşıllıq salınıb. Hər evin həyətində onlarla meyvə ağacılar əkilib. Zabux kəndinin inzibati ərazisinə daxil olduğu üçün Sus kəndində məktəb olmayıb. Ancaq indi kəndə köçürüləcək ailələrin uşaqları yeni inşa edilən 2 mərtəbəli bir korpusdan ibarət 132 yerlik məktəb binasında dərsə gedəcəklər. Qısa zamandan sonra bu sinif otağı şagirdlərlə dolulacaq. Onların səs sədası dünyanın hər bir ölkəsindən eşidiləcək. Qısa zamandan sonra bu sinif otağında Azərbaycanın gələcək inkişafı naminə uğurlu gənclər yetişdiriləcək. Susda 50 yerlik uşaq bağçası da hazırdır. Balaca fidanların yolunu gözləyir. İşğaldan azad olunan regionlarımızda infrastruktur layihələri həyata keçirən, böyük qayıdışın təmin olunması yolunda bütün gücünü səfərbər edən ölkəmiz qısa zamanda Sus kəndini də yenidən qurdu. Tezliklə bu kəndin sakinləri də öz doğma yurdlarına qayıdacaqlar. Bütün bunlar isə Azərbaycanın iqtisadi gücünün növbəti göstəricisidir.
Azərbaycan Milli Xalça Muzeyində Xalçalarda Yaşayan Tariximiz adlı sərgi başlayıb. Bu sərgi bu muzeyin rəssamı tanınmış Fəryər Bəşirovun 65 illik yubileyi ilə bağlı fərdi sərgisi də açılıb. Ümumiyyətlə çox maraqlı bir şəxsiyyətdir Fəryər müəllim. Mən ondan müsahibə də almışam, söhbət də etmişəm. Hər bir xalçamızın hər bir simvolu ilə bağlı, naxışı ilə bağlı elə maraqlı, məsəl üçün məqamlar, faktlar gətirir ki, adama olduqca maraqlı bir söhbət alınır arada. O tarixi yaşadanlara biz minnətdarıq ki, həqiqətən Azərbaycan xalçaçılığının qənənələrinin maraqlı xüsusiyyətlərini bu gün də qoruyub saxlayırlar, gələcək nəslə ötürürlər. Bütün dünya bunu görür. Bizim xalçalarımız barəsində günlərlə danışmaq olar. Yeri gəlmişkən toxunacağımız mövzular arasında xalça festivalı da olacaq bu haqda az sonra. Hələlik isə mədəniyyət aləmindən olan digər yeniliklərə keçək. Artıq 2 ildir ki, Azərbaycan Milli Konservatoriyasında Milli Musiqi Alətləri Festivalı keçirilir. Bu dəfəki festival görkəmli tarzən əməkdar artist Əhsən Dadaşovun 100 illik yubileyinə həsr olundu. Tar alətinin zəngin musiqi texnikası və ritimləri ilə başlayan festival kamança həftəsinin həzin səsi ilə yekunlaşdı. Dörd həftə davam edən festivalın hər bir həftəsi bir musiqi alətinə, tara, nəfəs alətlərinə, qanun və kamançaya həsr edildi. Milli musiqi alətlərinin təbliği və inkişafı məqsədi ilə keçirilən festival gənc musiqiçilərə istedadlarını daha geniş auditoriyada nümayiş etdirməyə imkan yaratdı. Festivalda ifaçılar, tar alətinin bədii imkanları, nəfəs alətlərinin zənginliyi, qanunun şərq musiqisindəki əhəmiyyəti və kamançanın mülayim səsi ilə tamaşaçıları musiqi dünyasına səyahətə apardılar. Milli Konservatoriyanın səhnəsində səsləndirilən bu alətlər qədim köklərə bağlılığın ən dəyərli təcəssümü oldu. Bu bir daha bizim milli musiqi alətlərinin inkişafını bir daha nümayiş etdirdi. Biz artıq görürük ki, bizim milli alətlər dünyada mövcud olan bütün janrlarda özünün çox baş rolunu apara bilir və bizim barağımızdadır ki, Azərbaycan milli alətlərini dünya Azərbaycan milli alətləri kimi tanısın, Azərbaycanı tanısın, onun musiqisini tanısın. Festival çərçivəsində ifaçılar bir-birindən maraqlı və zəngin repertuarla dinləyicilərə xoş ovqat bəxş etdilər. Xalq çalğı alətlərinin müşayiəti ilə həm dünya, həm də milli musiqi nümunələri eşidildi. Bizim instrumental muğam kafedrası demək olar ki, yaxın şərqdə, Orta Asiyada gəzdiyim yerlərdə görmüşəm, bu unikal bir kafedradır. Bunun çox böyük bir xeyri oldu. Yəni bu gün gördüyünüz bu ifaçılar hamısı o instrumental muğam kafedrasının yəni fəaliyyətinin nəticəsidir. Festivalda yerli ifaçılarla yanaşı Təbrizdən, qardaş ölkə Türkiyədən olan musiqiçilər də iştirak etdilər. Bağlanış mərasimində 4 həftə ərzində ifaları ilə seçilən 20 iştirakçı bir daha səhnəyə çıxdı. Festivalın əsr bayrama çevrildiyi konsertdə müəllimlərlə tələbələr eyni səhnəni bölüşərək birlik nümayiş etdirdilər. Tamaşaçıların böyük marağına səbəb olan festivalın sonunda iştirakçılara sertifikatlar təqdim olundu. ABBA-nın unudulmaz Avroviziya qalibiyyətindən düz yarım əsr ötür. Bu münasibətlə bu ilki müsabiqəyə ev sahibliyi edən Malmö şəhərində İsveç supergrupuna həsr edilən sərgi təqdim olunub. Ekspozisiyanın mərkəzində ABBA-nın 1974-cü ildə Waterloo mahnısı ilə müsabiqədəki qalibiyyəti dayanır. İki mərtəbədən ibarət ərazini əhatə edən sərgiyə Stokholmdakı ABBA muzeyindən artefaktlar, ABBA Voyage rəqəmsal konsertindən möhtəşəm kostyumlar və Mamma Mia-nın video çarxı daxil edilib. Eksponatlar arasında Benny Andersonun konsert zamanı geyindiyi qara dəri çəkmələr, həmçinin Waterloo trekinin orijinal səs yazması var. Qrupun pərəstişkarları ABBA-nın bu ilki müsabiqədə səhnə alacaqlarını ümid edirlər, lakin bu məsələyə hələ də aydınlıq gəlməyib.
bizim istedadlı gənclərimiz yetərincə çoxdur. Biz tez-tez onların fəaliyyətini işıqlandırırıq. Son illərdə robot texnologiyalarda, ümumiyyətlə, innovativ və belə texnologiyalara üst tutan, müraciət edən gənclərimizin sayı çoxdur. Bugün onların biri barəsində biz danışacağıq, sizə müsahibəsini də almışıq. FPV dronu hazırlayıb gəncimiz və bu dron Formula 1 avtomobilindən daha sürətlidir. Ümumiyyətlə, dronların rolu getdikcə artır. Ağıllı müharibələr də bugün artıq dronlar vasitəsilə də keçirilir. Biz bu haqda dəfələrlə danışmışıq və bizim gəncimizin dron hazırlaması, üstəlik də bunun Formula 1 avtomobillərindən də daha sürətli olması faktı. Bu, diqqəti cəlb edəcək məqamda. Dronlarla eksperimentlər davam edir. Təkcə dron yox, dronun müxtəlif versiyaları, variantlarının yaradılması, dünya texnoloji aləm təkmilləşdikcə, yeniləşdikcə, əlbəttə bu dron sisteminə də öz təsirini göstərir və dronların nə dərəcədə əhəmiyyətli olduğunu istər döyüş meydanında görmək mümkündür. Biz bunun helikopter dünya savaşında da gördük, bütün dünya gördük ki, necə dronların böyük əhəmiyyəti var. Odur ki, bu sahədə çalışan gənclərimiz maraqlı yeniliklər də edirlər. Onlardan biri ilə tanış olacaq. FPV, Fərid Həmidlinin hazırladığı yeni nəsil dron belə adlanır. 12 ildir dron hazırlayan müsahibimin pilotsuz uçuş aparatlarına marağı aviasiya sahəsinə olan sevgisindən irəli gəlir. İlk düzəltdiyi qurğunun gövdəsi taxtadan olub. Onun sözlərinə görə bu qurğudan əsasən kommersiya məqsədi ilə kənd təsərrüfatında, hərbi sənayedə və digər yerlərdə istifadə olunur. Dronlar adətən 3, 6, 8 pərlə idarə edilir. Dronların sürəti günümüzdə artıq Formula 1 maşınını təqib eləyəcək sürətə gəlib çatıb. Əvvəllər bu mümkün deyildi. Dronlarla maksimum 80-100-120 km/saat sürət əldə edə bilirdilər. FPV dronlarından bugünkü gün 300 km/saat sürətli bir Formula 1 maşınını çox rahat şəkildə təqib eləyib çəkmək mümkündür. Texnologiyanın inkişafı pilotsuz uçuş aparatlarının dronların da təkmilləşməsinə yeni imkanlar açır. Bu isə xüsusilə də sözü gedən qurğuların çəkiliş və sürətində hiss olunur. Kommersiya məqsədi üçün istifadə elədiyimiz adi dronlardır. Bunların sürəti nisbətən az olur, təxminən 80-90 km/saat qədər olur. Uçuş müddətlərdə yarım saat 40 dəqiqə arası olur. Digər modellərimiz isə biz bunları xüsusi eynəklər vasitəsilə idarə edirik. Yəni bu eynəyi taxırıq və o görüntünü monitordan deyil də eynəkdən görürük. Bunlar FPV dronlardır. Bunların uçuş sürətləri hardasa maksimum modifikasiya olmuş modellərdə 300 km/saat qədər çıxa bilir. Müsahibim bir dronun hazırlanmasına ən azı 1, ən çox 5 gün vaxt sərf edir. O, açıq və qapalı məkanda çəkiliş apara bilən 2 növ dron hazırlayır. Deyir, hərdən gözlənilməyən hadisələr də olur. Məsələn, açıq havada qəzalar baş verir. Dronların əksəriyyətində smart evə qayıdış funksiyası mövcuddur. Hansı ki, bu proqram vasitəsilə operatorla əlaqə kəsildikdə dronlar inteligent şəkildə çəkilişə çıxdıqları nöqtəyə geri qayıda bilirlər. Əsas məsələ bu ağıllı qurğulardan düzgün istifadə qaydasıdır. Hazırlanma prosesi isə çətin olsa da maraqlıdır. Aydan Əliyeva, Emin Tağıyev, Çinarə Vaqif, Telesəhər. İl ərzində biz belə deyək də marketlərdə, mağazalarda, piştaxtalarda mövsümündən tez belə deyək, yetişmiş meyvələri, gilə meyvələri görürük. Misal üçün, adətən öyrəşmişik ki, qarpız yemiş yayda yetişir və biz yayda, onun mövsümü yaydadır, yayda onu alıb yeyir. Amma il ərzində fikir veririk ki, marketlərdə məhz qarpız və yemişlər də olur. İndi bax, bu soyuq aylarda haradan gətirilir bunlar və ya biz bunları aldıqca və belə deyək də yedikcə bu bizim orqanizmimizə hər hansı bir bunun zərəri varmı ya yoxmu? Eyni zamanda tələbat çoxdur ki, satışda da biz bunları görə bilirik. Tələbat deyəndə bilirsən, hər bir mövsümdə qeyri-mövsümü meyvələr
baha ola bilir. Bu da təbii qarşılanmalıdır. Məsəl üçün, satıcı investor düşünür ki, sahibkar düşünür ki, mən əgər bunu gətirsəm, qışın oğlan çağında birdən-birə könlünə qarpız düşən, yemiş düşən adam olacaq. Onu niyə elə qəpik quruşa salın? Onu yaxşı bir qiymətə satın. Və bu malları, bu gilə meyvələr gətirirlər, xaricdən gətirirlər eksport. Ona görə də import malları və bəzənsə sual yaranır. Doğrudan da bu qeyri-mövsümü meyvələr, laf gətirilmə olsun, eksport, import fərqi yoxdur, burada yetişdirilən. Onlar orqanizmə zərərli törədə biləcək maddələrə malik deyirlər. Yəni, belə bir gübrə ilə yetişdirilər və s. Bunlardan normal istifadə etmək olarmı? Ona görə də, bax, əməkdaşımız da bu mövzunu araşdırıb, birdən indi könlümüzə hər hansı bir mövzumu olmayan meyvə, qarpız yemiş düşərsə, alaq yoxsa almayaq. Yanağı yamyaşıl, dodağı qıpqırmızı. Bəli, söhbət qarpızdan gedir. Baxmayaraq ki, nə qarpızın, nə də yemişin mövsümü hələ gəlib çatmayıb, amma piştaxtalarda bu məhsulları ilin 12 ayı görmək mümkündür. Bazarlarda və supermarketlərdə qarpız yemiş istənilən fəsildə alıcılara təklif olunur. Mövsümündən asılı olaraq həmin məhsulların qiymətləri də dəyişir. Bəs hazırda qarpız yemiş hansı ölkələrdən gətirilir? Qarpızlar gəlir bu dəqiqə İrandan, içi qırmızıdır, qəşəndir, bizim yerli qarpız kimidir. Kilo satışı 2 mad, 1 mad əşdədə qəpi arası dəyişir. Yemiş gəlir İrandan, həm də Türkiyədən. İran yemişin satırıq kilosunu 3 madda, 4 madda. Türkiyə yemişi satışı 6-7 mad arası dəyişir. Dadına qalası olsa Türkiyə yemişi biraz İran yemişin daha şirindir. Əvvəl gəlirdi qış aylarında yemiş Braziliyadan, qarpız Braziliyadan. Bütün mövsümü qarpız olur da, yay, qış, payız, hamısı. İndi bizim qarpızlarda hərcə bir ay, ay yarıma çıxacaq, yay ayları bizim qarpızdan olur. Hal-hazırda İranda, yəni mövsümlə əlaqədar, havalar isti kestiyinə görə, bizdə necə ki, mövsümdə hava isti olanda olsa qarpız yetişdiyi kimi, İranda da hal-hazırda havalar isti keçir, yəni ona görə heç bir problemi yoxdur. Sezon malı olanda bizdə qarpız yeri malı olanda satırıq. Yeri məhsul qutarandan sonra başqa digər ölkələrdə məhsul olanda satmaq məcburiyyətindəyik. Yəni bu malımız İran malıdır, çiq qırmızıdır, dadı da biraz normaldır. Yəni bizim yerim qarpızımı sata bilməsə də, yəni xaricdə olunsa da, yəni tələbat var. Hələlik qeyri-mövsümü meyvələr ənənəvi qiymətləri ilə nisbətən baha satılır. Əhalinin alıcılıq qabiliyyətinə gəlincə isə zövqlər və seçimlər dəyişir. Yayın bu dadlı təamlarını indidən alıb yiyənlər də var, mövsümünü gözləyənlər də. İndi var, qarpız var, yemiş var, bu vaxtda almırıq. Ona görə istəyirəm günəş gəlsin, daya qırmızı olsun, daya şirin olsun. Ona görə bu vaxtda almırıq. Ya pribula iz Tatarstana. Mən Tatarstandan gəlmişəm. Mövsümündən əvvəl yetişən məhsulları almıram. Buranın bazarlarında qarpız, yemiş və digər mövsümü olmayan məhsullar gördüm. Amma heç öz vətənimdə də mövsümü olmayan məhsullardan yan keçirəm. Mövsümü deyil. İndi hamısı dərmanlandı. Nə özüm yemərəm bu vaxtı, nə ailəmi yedirmərəm. Çünki iyul ayı deyilsə mən qarpız yemiş almıram. Mən qarpızı xoşlayıram və almaq istəyəndə mövsümə fərq qoymuram. Tula şəhərində də qışda qarpız alıram. Mən burada turistəm. Sizin bazarlarınızda demək olar ki, hər meyvəni tapmaq mümkündür. Yerli qarpız yemişin isə satışa çıxmasına hələ var. Bu məhsullar paytaxtın dükan və bazarlarında xüsusilə Saatlı Sabirabad ərazisindən gətirilir. Rauf Məmmədov, Zaur Həşimov, Teleseher. Və Qalibol Viktorinamızda iştirak edib teatr tamaşasına 2 bilet qazanmaq istəyənlər üçün bir qədər sonra sualımız olacaq. İlk sual belədir. Məşhur Qladiator filmində Maximus rolunu hansı aktyor canlandırıb? Məşhur Qladiator filmində Maximus rolunu hansı aktyor canlandırıb? Düzgün cavabı bilirsinizsə 537-03-75 nömrəsinə zəng vuraraq cavabı bildiniz. Sonra ikinci sualı da canlı efirə cavab verəcəksiniz. Nəticədə 4 nəfərlik bilet sizindir. Bax belə,
Biz isə verilişimizi davam etdiririk. Azərbaycan televiziyasının nəzdində çox gözəl bir akademiya fəaliyyət göstərir. Teleradio Akademiyasıdır və artıq mövsümünü başa çatdırır. Hazırda Teleradio Akademiyasının belə deyək, tələbələri bir təcrübə mərhələsini keçirlər. Yəni nəzəriyyə ilə paralel olaraq təcrübə də olaraq keçirilir. Aparıcılığı öyrənirlər, müxbir işini öyrənirlər. Sürətləri necə çəkmək lazımdır? Kadr arxası mətnlərin yazılması, ümumiyyətlə NİT mədəniyyəti ilə məşğul olurlar və bu akademiyada həmin tələbələrimizə həm tanınmış media nümayəndələri, aparıcılarımız, operatorlarımız, yəni kameralarımız. O akademiyanın məzunları arasında bizim artıq işçilərimiz var, aparıcılar var, müxbirlər var, kadr arxasında işləyən redaktorlar ola bilər. Və ən əsas odur ki, bu 3-4 ay ərzində bunlar ki, bu kursu keçirlər. Bu paralel nəzəriyyə və praktika eyni anda olur. Yəni, həm nəzəri baxımdan savadlanırlar, həm də təcrübə. İşin içərisindədirlər. Bu çox vacibdir, əlbəttə ki, bu sahənin televiziya adamları üçün. Gəlin görək bu dəfə ki, akademiyanın məzunları, onlar nə düşünürlər, gələcək karyeraları məhz burada davam etdirəcəklərmi? Azərbaycan televiziyası və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin nəzdində fəaliyyət göstərən Teleradio Akademiyasının tələbələri hazırda təcrübə mərhələsindədirlər. Onlar həvəslə süjetlər hazırlayır, mətnlər yazır, aparıcılarla müxbirlərin iş prosesi ilə yaxından tanış olurlar. İxtisasım başqa olsa da, jurnalistika sahəsinə hər zaman maraq göstərirdim. Ona görə də başlanğıc üçün STV-nin Teleradio Akademiyasının çox uğurlu bir başlanğıcı olacağını düşündüm. Ki, burada olduğum nəzəriyyə və təcrübə müddətində aldığımız dərslərdən gördüm ki, həqiqətən də yanılmamışam. Təcrübəm çox maraqla keçir. Öz istəyimlə informasiya proqramları studiyasını seçmişəm. Böyük arzularla gəlmişəm. İnanıram ki, o arzulara nail olacağım. Artıq 6-cı aya keçirik. 3 ay nəzəri dərsdən sonra artıq praktiki dərslərdəyik. Bu praktiki dərsləri bizə çox müsbət təsir edir. Bir çox bilmədiyimiz şeyləri burada öyrəndik. Sorğulara göndəririk, çəkilişlərə göndəririk və düşünürəm ki, bizə gələcəkdə çox böyük kömək olacaq. Tələbələrə akademiyanın peşəkar mütəxəssisləri, müəllimlər və dövlət qurumlarından dəvət olunan ekspertlər, həmçinin beynəlxalq təlimçilər masterklasslar keçirlər. Dərslər 3 ay olur. Tələbələr bu peşənin sirlərinə dərindən yiyələnmək üçün 2 ay nəzəri, 1 ay isə praktik məşğələlərə cəlb olunurlar. Qeyd edək ki, təlimlər ödənişsizdir. Həm tələbələrin hazırlığı, həm tələbələrin işlə təmin olunması, eyni zamanda yalnız Azərbaycan radiosunda və televiziyasında deyil, kənar teleradiolarda da onların işləməsi Azərbaycan jurnalistikasına, Azərbaycan teleradio məkanına çox böyük xidmətdir. Seçim olunarkən yalnız onların xarici görkəmi deyil, dünya görüşləri, onların bilik səviyyəsi də götürülür, əsas götürülür və onlara diqqətlə yanaşılır. Müxtəlif sahələrlə bağlı, müxtəlif ixtisaslarla bağlı peşəkarların kadrların hazırlanmasında bu akademiyanın xidmətləri əvəzsizdir və şübhəsiz ki, Teleradio Akademiyasını bitirən gənclər nə ki Azərbaycan televiziyasında işlə təmin olunur, eyni zamanda digər televiziyalardan, ölkənin digər telemekanlarından da həmin bu ixtisaslı kadrlara artıq tələbat var. Xüsusi istedadı intellekti ilə fərqlənən 40-dan artıq müdavim televiziya və radionun müxtəlif redaksiyalarında işlə təmin ediliblər. Teleradio Akademiyası mənim həyatımın dönüş nöqtələrindən biri oldu. Çünki jurnalistika fəaliyyəti məhz Teleradio Akademiyasında elan olunan müsabiqə ilə başladı və artıq 5 ildir ki, Azərbaycan televiziyasının nəzdində fəaliyyət göstərən mədəniyyət kanalında çalışıram və düşünürəm ki, bu mənim həyatımın həqiqətən də gedişatında və gələcəyi üçün mühüm bir mərhələ oldu. Akademiyanın 2022-ci il məzunuyam. Ümumiyyətlə, jurnalistikaya gəlməyimdə akademiya mənim üçün çox gözəl bir yol, çox gözəl bir cığır oldu. Çünki bu yol elə bir yol oldu ki, mənim üçün burada peşəkar jurnalistlərdən dərs aldım və onlardan öyrəndiyim hər bir cümlə belə mənim üçün qızıla bərabərdir və onlardan öyrəndiyim həmin o təcrübələri mən indi öz işimdə, fəaliyyətimdə davam elətdirirəm. Qeyd edək ki, Teleradio Akademiyası Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin nəzdində fəaliyyət göstərən tədris müəssisəsidir. 2010-cu il iyunun 14-də fəaliyyətə başlayan Akademiyanın maddi-texniki bazası və kadr potensialı tam formalaşdırılıb, çəkiliş və montaj avadanlığı quraşdırılıb, pavilyonlar və səs yazma studiyaları yaradılıb. Günar Elqarqızı, Emin Tağıyev, Teleseher. Müzik
Azərbaycan televiziyası ilə çox maraqlı verilişlər yayımlanır. Bunlardan biri də Çöl Adamıdır. Kəmal Dəniz, yəni aparıcısı verilişin ölkəmizin müxtəlif bölgələrinə səfər edir və hətta bəzən bizim tanımadığımız belə yerləri belə deyək də bizim üçün icad edir, kəşf edir. Bəli, bu dəfə görəsən onun belə deyək, hansı macəralarına qarşıdır? Dəfə Şəmkirə gedir. Şəmkirə mi gedir? Adət üzrə biz daha çox onun son vaxtlarda Qarabağ bölgəsinə özü Ağdamlandı. Ağdam maraqlı kəndi bilir də, hər yerini tanıyır. Oradan olan maraqlı görüntüləri paylaşırdı. Əlbəttə yəqin ki mütəmadi gedəcək ora. Amma indi Şəmkirə səyahət edib. Şəmkir də çox gözəl bizim bölgələrimizdən biridir ki, onu da mənə maraqlı görürsən. Orada hansı yerləri tapıb, hansı maraqlı yerləri aşkar edib ki, məhz bunlar bizim diqqətimizi cəlb edəcək. Çöl adamı Şəmkirlə. O qədər dağlarımızda, o qədər Babelə bu vəziyyətdə, bu formada, digər formada kilsələr, məbədlər, abidələr var ki, hələ də onları axtarıb tapmaq lazımdır. Və biz də çalışacaq bunları axtaraq, tapaq və çəkək sizə göstərək. Çünki bizim çəkdiyimiz əbədi olaraq yaddaşlarda qalır, hətta bir arxiv formasında bizim öz arxivimizdə. Doğrusunu deyim, belə məbədləri görəndə mən heyran qalıram. Çünki ətrafa hara baxsan, yüksək dağlıqlar. Ətrafda, yəni bax, belə böyük qayalıqlar yoxdur. Necə gətirib bunları burada dikiblər, mən deyim ki, açıqlama verməyə çətinlik çəkirəm. Siz sadəcə olaraq qayaların böyüklüyünə baxın. Abidənin hündürlüyü 8 metrə yaxındır. İç hissəsinin uzunluğu da, əgər divarların qalınlığını çıxsaq, 8-10 metr arasıdır. Çünki divarlar burada çox qalındır. Hətta bax, burada 1 metrdən artıq olur. Ölkəmizdə ilk dəfə olaraq, yəni paytaxtımızda tarixdə ilk dəfə olaraq xalça festivalı keçirilir və bu xalça festivalını izləmək istəyənlər içəri şəhərə üz tuta bilərlər. Hazırlıq işləri artıq bugündən başlayır və 2 gün davam edəcək və bax, bu prosesin gedişatını izləmək üçün, araşdırmalar aparmaq üçün bizim çəkiliş qrupumuzda məhz içəri şəhərə üz tutur. Çox gözəl bir hadisədir əslində xalça festivalının olması. Azərbaycan xalçaları onsuz da dünyaya səs salıbır üzdə. Müxtəlif bölgələrimizdən istər Təbriz, Cənubi Azərbaycanın olsun, Azərbaycanın müxtəlif bölgələrinin özünə məxsus xalçaçılıq ənənələri var. Və o ənənələr, o naxışlar, o yeni, bəsən biz elə ötən günlərdə də dedik, yeniliklər də var xalçaçılıq sənətində, yeni yanaşmalar, toxuma növləri. Odur ki, bunların hamısı orada nümayiş olunacaq. Vaxtınız olsa, İçəri şəhərdəki xalça festivalını qaçırmayın. Gördüyünüz bu kadrlar ölkəmizdə ilk dəfə təşkil olunan Milli Xalça Festivalına hazırlıq prosesindəndir. Festival içəri şəhərdə keçirilir. Tədbirdə qədim və müasir xalçaların nümayişi, yarmarka, muğam axşamları, konsert proqramları və digər tədbirlər təşkil olunacaq. Bizim gözəl içəri şəhər başdan ayağa xalçalarla bəzədilmiş sehirli bir məkana çevriləcək. Qapalı məkanlarda həm buna qədər nümayiş olunmuş, həm də eksklüziv xalça kolleksiyalarımız
festival iştirakçılarına təqdim olunacaq. Azərbaycanın müxtəlif bölgələrində fəaliyyət göstərən 14 emalatxanasından hər birindən 2 nəfər olmaqla 28 toxucumuz iştirak edəcək. Hazırlıq prosesi İçəri şəhərin 15 nöqtəsində aparılır. Həmçinin festival çərçivəsində könüllülərin iştirakı da nəzərdə tutulur. Onların isə missiyası nümayiş olunacaq xalçalar haqqında gələn qonaqlara məlumat vermək olacaq. Festival günlərində İçəri şəhərin küçələri xalçalarla bərabər milli ornamentli xüsusi dekorasiyalarla da bəzədiləcək. Bununla da şəhərimizin qonaqları və sakinləri xalçaların rəngarəng və sehirli gözəlliyinə bürünmüş olacaq. Kifayət qədər geniş ərazidə hazırda hazırlıq işləri aparılır. Açıq səma altında sərgilər olacaq. Qapalı məkanlarda Şirvanşahlar Sarayında 19-cu əsrə aid xofsuz xalçaların sərgisi. Festivalda həmçinin Elm və Təhsil Nazirliyi və Mədəniyyət Nazirliyi də öz studentləri ilə iştirak eləyəcəklər. Həmçinin bu günlər ərzində xalça toxuma sənəti ilə maraqlananlar da nəzərə alınıb. Onlar üçün festival çərçivəsində masterklasslar keçiriləcək. Toxucu və emal komandası tərəfindən iştirakçılara xalçaların ərsəyə gəlmə prosesi göstəriləcək. Masterklasslarda xalçalarımız Qarabağ xalçalarımız olacaq, Bakı xalçalarımız olacaq, Quba xalçalarımız olacaq, bütün növ xalçalarımız olacaq və biz onların üzərində masterklasslar keçirdəcəyik. İlmə vurmağı öyrədəcəyik, dəhnə vurmağı, sumaq atmağı, sonra xalça toxumağın bütün sirlərini hamıya çalışacağıq, öyrədəcəyik. İki gün davam edəcək festivalın qapıları bu gün saat 12-dən şəhərimizin qonaqları daxil olmaqla hər kəsin üzünə açıq olacaq. Ölkənin ilk milli xalça festivalı sabah öz işinə yekun vuracaq. Aydan Əliyeva, Zaur Haşimov, Çinarə Vaqif, TV Səhər. Vətəndaşa müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət verildiyinə dair ayrışın verilməsi xidməti ilə bağlı 3 saylı Bakı Asan Xidmət Mərkəzi istisna olmaqla istənilən Asan Xidmət Mərkəzinə müraciət oluna bilər. Yaşayış yeri üzrə qeydiyyat ünvanından asılı olmayaraq şəxsin özü şəxsiyyət vəsiqəsi ilə istənilən Asan Xidmət Mərkəzinə müraciət edə bilər. Müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət verildiyinə dair ayrayış dərhal verilir. Ayrayışın verilməsi ödənişsiz olaraq həyata keçirilir. Şəxs özü müraciət edə bilmədiyi halda etibarnamə ilə səlahiyyətli nümayəndəsi, şəxsiyyət vəsiqəsi və etibarnamənin əsli ilə birgə müraciət edə bilər. Etibarnamə onlayn qaydada təsdiq olunubsa, onun surəti təqdim edilir, yaxud başqa ölkədən əldə olunubsa, etibarnamə müvafiq qaydada rəsmiləşdirilmiş olmalıdır, notariat qaydasında təsdiq və Azərbaycan dilinə tərcümə edilmiş şəkildə təqdim olunmalıdır. Və bizim Qalibol Viktorinamızın artıq iştirakçısı var. Bir qədər sonra biz Arzu bəy ilə telefon bağlantısı edəcəyik. Və bizim ilk sualımızı bir daha salamlayıq. A, yox. Öncə sabah xeyir deyək. Şəhərlərin təhsilində Arzu bəy salamlayırıq sizi. Arzu bəy salam, necəsiniz? Salam, çox sağ olun, siz necəsiniz? Yaxşı, yoxsər. Şənbə səhəri işə gedirsiniz, yoxsa nəyəcə belə tez oyanmısınız? Yox, səhər elə tez oyanıram, işə getdim, getmədim. Hə, yaxşı, deyir, tez oyanan uduzmaz. Özümüzə dair edirəm. Olur ki, gəlin keçid alaq. İlk suala, məşhur qladiator filmində Maximus rolunu kim canlandırır? Russell Crowe. Doğrudur, Russell Crowe məşhur aktyorlardan biri. Amma bizim ikinci sualımız da var. Nə vaxtsa başa düşsən ki, sənin nə üstə vurdular, səndən adam olacaq. Replikası hansı filmdəndir? Nə vaxtsa səndən adam olur. Nə vaxtsa başa düşsən ki, səni nə üstə vurdular, səndən adam olacaq. Replikası hansı filmdəndir? Çox məşhur bir filmdir. Əminəm ki, siz də dəfələrlə baxmışsınız bu filmi. Versiya varmı? Yoxdursa ipucu verim. Yaxşı, ipucu verim. Görəm, biraz Arzu bəy çox belə fikirə getdi. İkinci Dünya Müharibəsi illərindən bəhs edən məşhur bir filmdir. Bax, orada bu səslənir ifadə. O film bizim Dəbiş müəllim ola bilər. Bəli, bəli, bəli. Tamamilə doğrudur. Sehirli nəğmə adlı tamaşaya, musiqili teatrda nümayiş olunacaq bu tamaşaya. 4 nəfərlik bilet qazandınız Arzu bəy, amma bugün də tamaşa. Yəni, axşam planlarınızı qurarkən bunu nəzərə alın.
Hələlik uğurlar. Təşəkkür edirik, əziz dostlar. Keçirdik qızıl fonda. Biz isə bəli, keçirdik qızıl fonda. 1970-ci illərə yenidən səfər edəcəyik. Bu dəfə bizim gözəl müğənnimiz Elmira Rəhimovanın ifasında yenə sənsiz bu axşam mahnısını sizə təqdim edəcəyik. Gözəl nəğmədir. Müasir dövrdə də bu mahnıya müraciət edənlər var. Müxtəlif adlarla intizar, yenə sənsiz bu axşam, hardasan sevgilim gəl. Bu mahnının bəstəkarı Şəfiq Axundova idi. Gözəl bir melodiya yazmışdı və həmin nəğmə günü bu gündə aktualdır, sevilərək dinlənilir. Elmir Rəhimova onu elə gözəl ifa edib. Gəlin birlikdə xatırlayaq. Yenə sənsiz bu axşam, yuxu qaçıb gözümdə. Səni deyib durmuşam, haberim yox özümdə. Gəl kəlbi, kəlbi çal mənim, gəl yanımda qal mənim. Gəl canımı, canımı al mənim. Sənin olum mən, səmədən qopum düşəm, bir yalan yıldızım mən, tez ayıb tirəm qalım, mən hayam yalqızım mən. Haydə, haydə qopum, gəl, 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 gəl. Verdinsə, necə gözəl idi Elmira xanım, bax bu kadrlarda Norkap, o dövrdə dəbi idi təbii ki, o Norkap papağan, amma özünün o gözəl buruq qara saçları, qaşı gözü. İfanın özü, İfa gör necə gözəl idi, onun səsi bənzərsiz idi, bir şövkət xanım, bir onun səsi. İndi də yorulmadan dinləyirik. Ona can sağlıq arz edirik, Şəfiq xanım, demək Elmira xanım sağdır. O ki, qaldı musiqinin, mən bayaq dedim Şəfiq Axundovanın mahnısının Mirzağa Atəşin sözlərinə. Və bu gözəl nəğmə də yaşayır və nə yaxşı ki, belə nəğmələr vaxtı ilə olub, bizim qızıl fondumuzda qorunub saxlanılır və vaxtaşırı biz həmin materialları, həmin gözəl ifaları sizə təqdim edirik. Yeri gəlmişkən, şərqiləri də izləyin Mədəniyyət kanalında saat 12-də.
Biz həmin gözəl şərqlərimizi tez-tez hər bazar günü yaza salırıq. Və bax beləcə bugün üçün, bu şənbə günü üçün bizim verilişimiz sona çatır. Növbəti həftədə artıq Şaiqlə Nərmin gələcək. Biz biraz istirahət edəcəyik. Doğrudur. Düzdür, işlərimizi davam etdirərik. Bu şənbə bazarı gözəl keçirməyi biz necə deyərlər, planı doldurduq bu həftənin planını. İndi isə sıra gəlib çatır bizim həmkarlarımıza. Əziz dostlar, həftə sonu isə hər birinizə gözəl İstirahət arzu edirik. Düzdür, hava biraz küləkli olacaq. Son bir həftə bundan əvvəl bu günlərdə çox isti hava müşahidə olunurdu. Bu həftə bir balaca külək sözünü dedi. Gələn həftə də hava dəyişəcək arada bir. Proqnozlanmayanı belədir. Amma ürəyimiz isti olmaqda davam eləsin. Hər birinizə gözəl həftə sonu gözəl günlər diləyirik. Gələn görüşlərə qədər hələlik dostlar. Sağ olun.